hörmətli tamaşaçılar, hər birinizi xoş gördük. Qısa zamanda tamaşaçıların sevimlisinə çevrilən bizimlə həmsöhbət verilişi efirdədir. Bugünkü qonağımız Azərbaycan Yazıçılar Birliyinin üzvü, yazıcı publisist Günel Anarqızıdır. Salam Günel xanım, xoş gəlmişsiniz. Necəsiniz? Siz sağ olun, xoş gördünüz olsun. Günel xanım, yaradıcılığınıza keçməmişdən əvvəl sizi yaxından tanımaq istəyirik. Günel Anarqızı necə biridir? Valla, mən özümü tanıtmaqda biraz çətinlik çəkirəm. İlk növbədə yəqin ki, anayam, övladam, vətəndaşam. Daha sonra bir işin yəqin ki, məşğul olduğum işin peşəkarıyam. Halbuki yəqin ki, insan özü haqqında peşəkar deməz. Amma mənə elə gəlir ki, müəyyən mənada mən artıq bunu söyləyə bilərəm. Ona görə ki, həm jurnalistəm, həm publisistəm, müəyyən mənada yazıcılıqla məşğul oluram. Yəni, bu qədər. Azərbaycandakı ilk günü istəyirsiniz. Maraqlıdır ki, ailənizdə bir çox ad Azərbaycandakı ilk adlardandır. Bəli, elədir. Mənim adımı bizim bir qohum, necə deyim, icad edib yəqin ki, ona görə ki, mən olandan sonra bibimin ad günüydü mart ayında və həmin ad günündə bir müsabiqə elan olunmuşdu, yəni mənə ad seçmək müsabiqəsi və həmin müsabiqədə bir neçə ad iştirak elədi ki, onlardan biri də Günel idi və atam bu adı bəyəndi, anama təklif elədi, anam həmin gün hələ ki doğum evində idi, anam da çox bəyəndi və mənim adım belə qoyuldu, amma onu da deyim ki, bizim ailədə tamamilə düz dediniz ki, atam da ilkdir, anar adı da ilkdir, qardaşımın adı da Tural ilk adı Azərbaycanda, halbuki Dədə Qorqud dastanında Qan Tural adı var və bibimin adı da, Fidan adı da ilkdir. Yəni, bizim ailəni belə ilklər ailəsi adlandırmaq olar. Günel xanım, Azərbaycanda yetəri qədər tanınmış bir ailədə böyümüşsünüz. Bunun sizin həyatınızda nə kimi rolu olub? Bilirsiniz, mən bu suala dəfələrlə cavab vermişəm və bir daha onu təkrar edeyim ki, əslində, heç bir təsiri olmayıb. Ona görə ki, mən həmişə çalışmışam öz ağlımdan, öz tərbiyəmə uyğun olaraq hərəkət edeyim. Yəqin ki, məhz bu cürə ailədə olmağım da bütün bu hərəkətlərin əsasında dayanıb. Çalışmışam, heç kəsdən seçilməyim. Çalışmışam çox yerdə, hətta bilməsinlər ki, mən hansı ailədənəm və yaxud kimin qızıyam. Ona görə ki, bundan hər zaman müəyyən mənada sıxılmışam. Və o səbəbdəndir ki, yəqin ki, hərdən mənə hətta onu irad tuturlar ki, mən bəlkə həm də başqalarının gözündə müəyyən bir avantaj, imkan sayılan şeylərdən istifadə eləmirəm. Əvvəllər mən elə bilirdim ki, belə şeylərdən istifadə eləmək doğru deyil. Əslində, indi də elə bilirəm, amma həyatda bir çox şeylər baş verir ki, bunun əksini göstərir. Yəqin ki, müəyyən mənada addan da, müəyyən mənada hansısa tanışlıqlardan da istifadə eləmək lazımdır. Amma deyim ki, çox güman ki, istifadə eləmədiyim üçün özümü daha rahat, daha arxayın və müəyyən mənada hətta bəxtəvər hiss edirəm. Yəni, bu şeylərdən asılı olmadığım üçün. Günel xanım, yazmağa nə zamandan bəyə başlamışsınız? İlk yazınız nə olub? Əslində, yazmağa uşaqlıqdan başlamışam. İlk yazılarım da yeni yetməlik dövrlərində təsadüf edir. Amma ciddi ədəbiyyatdan söhbət gedirsə, 2000-ci illərin əvvəllərinə, təxminən 2000-2001-ci ildə ilk olaraq internetdə yazılarımı dərc eləmişəm və ondan sonra demək olar ki, peşəkar yola addım atmışam. Ona görə ki, bir müddətdən sonra həmin yazılar artıq mətbu orqanlarda çap olunmağa başladı, qəzetlərdə, jurnallarda. 2004-cü ildə ilk kitabım ışıq üzü gördü və o vaxtdan bəri mütəmadi olaraq mətbuatda çap olunuram, artıq öz imzamla. Bunu da ona görə qeyd edirəm ki, ilk olaraq öz imzamla yox, başqa bir adla internetdə çıxış edirdim. Ona görə ki, yenə də həmin mövzuya qayıdıram. Müəyyən mənada ədəbiyyat ailəsinə aidiyyatım olduğuna görə, buna görə müəyyən komplekslər yaşayırdım və düşünürdüm ki, artıq atamın adı, babamın adı, nənəmin adı müəyyən məsuliyyət qoyur mənim üzərinə və ona görə də ürək eləmirdim öz adımdan, yəni ailəmin adı ilə çap etdirməyə, atamın adı ilə daha doğrusu çap etdirməyə əsərlərimi və müəyyən məqamda həmin o sıxıntılar var idi, amma o sıxıntı çox tez bir müddətdə
keçdi və artıq 2004-cü ildən bəri özümüzə ondan dəfələrlə mətbuatda da çıxış eləmişəm, kitablarım da dərc olunub. Deyə bilərəm ki, o illərdən başlanıb mənim 5 əkar fəaliyyəti bu sahədə. Bir daha təkrar edeyim ki, və həmişə də bunu deyirəm ki, mən ümumiyyətlə özümü yazıcı adlandırmıram, həmişə bundan çəkinirəm. Ona görə ki, yazıcılıq məsuliyyətdir. Mən də bu məsuliyyətin altına girəndə daha çox sıxılıram, daha çox yəni hansısa komplekslərlə üzləşirəm və ona görə də özümü yazıcı adlandırmaqdan hər zaman uzaqam. Amma əgər yəni kimsə məni belə adlandırırsa, yəqin ki, bir siz yazıcılıq da bir ovqatdır, bir ruhdur, hansısa bir hissiyatdır. Hansısa məqamda mən hiss edirəm ki, bəli, mənim bədii təxəyyürüm güclüdür və mən hansısa şeyləri başqalarından fərqli görürəm. Yəni, yanımda olan adamlar bəlkə hansısa həyat nüanslarını, nə bilim, belə də qıraqdan hiss eləmirlər, görmürlər. Mən artıq orada bir süjet qururam. Yəni, mən qıraqdan baxıram və hansısa bir insanların hansısa hərəkətləri mənə təsir edir. Ondan müəyyən bir süjet, müəyyən bir xətt, müəyyən bir artıq, necə deyim, ovqat yaranır məndə. Amma çox təəssüf ki, həmin ovqat yarandığı sürətlə də itir. Yəni, onu saxlamaq, onu özündə haradasa inkişaf elətdirmək və müəyyən bir hala gətirmək də hər zaman alınmır təəssüf ki. Onun üçün ya çox güclü disiplina lazımdır ki, gələn kimi oturub onu yazasan, onu görür ki, hər zaman yazmaq imkanımız olmur. Mən də hamı kimi iş adamıyam, işə gedirəm, hansısa öhdəliklərim var bu həyatda. Ona görə deyim ki, mən hər zaman yalnız yazıb bozu ilə məşğulam və hər zaman elə bir imkanım olur ki, qələmi götürüm və yaxud kompüterdə tez yığım, yox. Çox təəssüf ki, elə bir imkan olmur. Amma o ovqat da həmin anda, necə deyim, kompüter monitoruna və yaxud kağıza köçürülməsə, bir müddətdən sonra yayılır, artıq ondan da bir əsər alamət qalmır və ona görə də bizim işimiz bu cəhətdən biraz mürəkkəb işdir, əbəz işdir. Bir çox həmkarlarınız gənc nəslin dünya ədəbiyyatında daha çox meyilləndiyini söylüyür. Bəs siz bu haqda nə düşünürsünüz? Siz özünüz dünya klassiklərini sevirsiniz mi? Əlbəttə sevirəm. Mənim mütaliəm elə dünya klassiklərinin əsərləri üzərində qurulub. Uşaqlıqdan mən həm Avropa ədəbiyyatının məşhur isimlərini, yazıcı və şairlərini, həm Asiya, həm Amerika və s. ölkələrin, yəni Latın Amerikası ədəbiyyatının klassiklərini oxumuşam, mütaliə eləmişəm, onların arasında mənim sevdiklərim var. Məsələn, fransız ədəbiyyatı üzərində böyümüşəm, türk ədəbiyyatının çox gözəl simaları var ki, həm türk, həm Azərbaycan, yəni milli ədəbiyyatı, həm Latın Amerikası müəllifləri var ki, onların da çox maraqlı əsərləri var və o əsərlər də mənim bir ədəbiyyatçı kimi formalaşmağımda böyük rol oynayır. Məsəl üçün, Gabriel Garcia Marquez'in bir neçə ləhəng romanı var ki, mənə elə gəlir ki, hər bir yazıcı, hər bir ədəbiyyata özünü aid edən insan bu əsərləri oxumalıdır və heç olmasa onları sevməsə də, onları özünə yaxın bilməsə də, ən azı onları oxumalıdır və bilməlidir ki, nədən bəhs olunur. Və ona görə də klassiklərin çox önəmliyyəti var. Onlarsız təbii ki, ədəbiyyat qeyri-mümkündür. Biz onların üzərində yetişmişik, müxtələşmişik bu hansı bir mərhələyə gəlib çatmışıq. Günel Ana qızının ən sevdiyi stol üstü kitab hansıdır? Deyim ki, stol üstü kitabım yoxdur, yəqin ki, inanmarsız, amma həqiqətən də müxtəlif vaxtlarda, müxtəlif yaşlarda müxtəlif kitablar olur. Əgər, məsələn, bir müddət öncə bu dediyim o Latin Amerikası yazıcılarının kitabları olubsa, rus klassiklərini çox bəyənirəm. Anton Çexovun əsərlərini dönə-dönə oxuyuram, qayıdıram onlara. Müasir yazıcılardan, yəni bizim yəni dövrün 20-ci əsrin, 21-ci əsrin yazarlarından söhbət gedirsə, rus ədəbiyyatçılarından, yazıcılarından, məsələn, Lyudmila Ulitskayanın əsərlərini çox həvəslə oxuyuram. Sergey Davlatovun əsərləri hər zaman mənə yaxındır. Təbii ki, bizim 60-cılar nəslinə aid olan ədəbiyyatçılar, yazıcılar, elə Anar müəllim özüdür, Yusif Vaqif Sənədoğullardır, Elçindir, daha müasir dövrə aid olan İlqar Fəxmidir, Elçin Hüseyin Bəylidir, Səlim Bağlıoğludur. Bunlar hamısı bizim ədəbiyyatımızın çox maraqlı tərəflərini, çox maraqlı cəyanlarını özündə ehtiba edən yazıcılardır.
Ona görə də hər zamana görə, hər dönəmə görə mənim də öz stol üstü kitablarım olur. Maraqlıdır ki, atama məktub hekayənizdə niyə vətənə ata deyə müraciət etmişsiniz? Hekayəni oxumuşsunuzsa, həmin hekayədə Oğlun Qarabağın atası vətən Azərbaycana olan müraciəti aydın olur. Yəni bu müəyyən mənada alegoriyadır, məcazi mənada yazılan hekayədir. Əslində biz həmişə vətəni ana vətən adlandırırıq, amma burada Azərbaycan ata kimi təqdim olunub və bu torpağın, Qarabağın ağısıdır, onun çağırışıdır, yəni torpaqların qaytarılması haqqında, itirilmiş və tənha qalmış torpaqların acısı haqqında olan bir hekayədir. Gülən xanım, yaradıcınızda tənqid olunduğunuz vaxtlar olubmu? Bilirsiniz, bizim ümumilikdə bir ailə kimi, bir ədəbiyyata aid olan bir ailə kimi tənqid ediblər. Vaxtı ilə babamı da novatorluğuna görə, ədəbiyyata gətirdiyi yenilikləri görə tənqid ediblər. Atamı da dəfələrlə yaradıcılığı boyu hər dönəmdə müxtəlif adamlar tənqid edib və çox qəribəsidir ki, atam yaradıcılığına hər zaman davam edib və heç bir tənqidə, iradlara, böhtanlara, şayələrə baxmayaraq həmişə öz işinə, əqidəsinə, prinsiplərinə sadiq qalıb və indinin özündə də yazır, yaradır. Amma o tənqidçilər, yəni həmin o, onu tənqid və böhtan ateşinə tutan insanlar tarixin hansısa küncündə indi adları bəlli olmayan insanlardır. Müəyyən mənada mənə də bu toxunub. Deyim ki, məni konkret olaraq tənqid ediblər, bəlkə də mənim xəbərim yoxdur bundan. Ona görə ki, mən mətbuatı o dərəcədə belə həssaslıqla izləmirəm. Sadəcə olaraq kimsə nə haqqasa deyəndə xəbərim olur ki, haradasa mənim də adımı hallandırıblar. Yəni, heç zaman buna fikir verməmişəm və elə hesab edirəm ki, fikir verməməyim də doğrudur. Ona görə ki, bizim işimiz yazmaqdır, yaratmaqdır, xeyir gətirmək. Yazılarınızda əsasən hansı mövzulara toxunmaq sizə zövq verir? Bilirsiniz, mən hər şeydən yazıram. Məsəl üçün, maraqlı olsa, gözümüzün qabağında olan bu kitab rəfindən də yaza bilərəm. Ona görə ki, mənə hər zaman insanlar, insan xarakterləri və hətta əşyalar və əşyaların xarakterləri maraqlı olub. Mən ağacın adından da yazmışam, hətta evi silən, nə deyirlər, onu şvabranın da adından yazmışam. Sonra o qədər müxtəlif, necə deyim, həm mövzulara müraciət eləmişəm, həm də ki, müxtəlif məfhumların adından yazmaq mənə hər zaman maraqlı olub. Ona görə də deyə bilərəm ki, mövzular tükənməzdir. Kimsə deyəndə ki, tutalım, yazmağa mövzu qalmayıb və yaxud bütün mövzular artıq işlənib. Mən buna inanmıram. Ona görə ki, istənilən bir şey haqqında yazmaq olar. Xalqın yanında olmaq son zamanlarda ən çox eşitdiyimiz ifadələrdəndir. Bəs sizcə xalqın yanında ədəbiyyatla olmaq mümkündürmü? Əlbəttə mümkündür, hətta lazımdır və mən elə hesab edirəm ki, əsl ədəbiyyat həmişə xalqa arxalanmalıdır və xalq da bu ədəbiyyata arxalanmalıdır, ondan qıdalanmalıdır. Ona görə ki, mənəviyyat bizi qıdalandıran bir şeydir. Onsuz mümkündür, yəni mənəviyyatın da böyük bir hissəsini ədəbiyyat təşkil edir. Yəni biz uşaqlıqdan xalq nağılları ilə böyümüşük, anamızın, nənələrimizin oxuduqları nağılları ilə böyümüşük. Daha sonra məktəbdə mütaliə edib ədəbiyyatımızın klassiklərin əsərləri ilə böyümüşük, şeirlərlə, bayatılarla və s. Yəni ki, bunsuz mənəviyyat mümkündür və ona görə də yəni Dədə Qorqud dastanını, Koroğlu dastanını, Qacar Nəbət dastanını oxuyan, onunla böyüyən xalq heç vaxt qorxaq ola bilməz. Heç vaxt geriyə çəkilə bilməz. Ona görə ki, bizi qıdalandıran, bizim özəyimizdə, qanımızda, canımızda, iliyimizə işləyən belə bir ədəbiyyatımız var. Əgər biz bu ədəbiyyatla böyümüşüksə, deməli ona arxalanmalıyıq. Ən qabiliyyətiniz olduğunu öyrənmişik. Heç rəssam olmaq istəmişsinizmi? Olmuşam, məktəbdə olmuşam və çox da inanmışam ki, olacaq və buna doğru da getmişəm. Hətta əl işlərim də var, uşaqlıqda çəkdiyim rəsimlərim deyə kimi evdə saxlayıram onları. Amma bilirsiniz necə, hər şey qismətdən gəlir, mənə elə gəlir ki, ona görə ki, vaxt var idi ki, mən əmin idim ki, rəssamlıqla məşğul olacaq və hətta düşünürdüm ki, dizayn işi ilə məşğul olacaq, hansısa
modelyer işləri ilə məşğul olacağam. Amma həyat belə gətirdi ki, o dönəmdə hələ Azərbaycanda, yəni Bakımızda istənilən fakültələr, yəni təhsil ocaqları yox idi. Onun üçün xaricə getmək lazım idi. Onda da ailəm onun əleyhinə çıxdı və mən Bakıda qaldım və nəticədə məşğul olduğum işlə məşğul olmağa başladım. Günel xan, biz bilirik ki, siz 3 jurnalın baş redaktoru olmuşsunuz. Bəs heç bunda çətinlik çəkmisinizmi? Hətta 4 jurnalın baş redaktoru olmuşam və çətinlik də öyrətməyib, əslində maraqlı olub və bir işi ki bacarırsan, o işin təhlini artıq tapırsan, başlamaq çətindir. Hər işi başlamaq çətindir. Hər işin başlanğıcı müəyyən problemlərlə üzləşdirir insanı, amma sonra yolunu, axarını tapandan sonra o qədər rahat, o qədər zövqlə işləyirsən ki, başqaları da mətər qalır ki, üç jurnalı eyni zamanda, üstəlik bir işi eyni zamanda orada ərsiyə gətirmək yəqin ki, çox böyük zəhmət, vaxt və məsuliyyət tələb eləyir. Onlar öz yerində təbii ki, tələb eləyir, amma ondan belə necəsi olur ki, hamısını çatdırırsan. Azərbaycan ədəbiyyatının mədəniyyətini xaricdə təbliği ilə bağlı planlarınız var mı? Bəli, hal-hazırda da belə bir planım var. Yaxın gələcəkdə, may ayının əvvəlində Litvada, Vilnius şəhərində Qarabağ hekayələrinin Litva dilində təqdimatı nəzərdə tutulub. Onu da deyim ki, indiyə kimi artıq səhv eləmirəmsə 5 ölkədə, müxtəlif Avropa ölkələrində, Almaniyada, Fransada, İsveçrədə, Macaristanda, Rusiyada və Türkiyədə bu təqdimatlar olub. Yəni bu ölkələrin dillərində artıq bu kitab nəşr olunub və oxucu kütləsinə təqdim olunub. İndi də növbədə Litvadır. İnşallah gələcəkdə də başqa ölkələr olacaq. Yəni, məqsədim odur ki, bu ölkələrdə oxuculara Qarabağ problemi olduğu kimi ədəbiyyat dili ilə çatdırmaq. Günel xan, həyatınızda iz buraxan hər hansı bir olayı qələmə almışsınızmı? Əlbəttə, elə yazdıqlarım hamısı həyatımda olan olayların biraz transformasiya olunmuş şəklidir. Yəni, hər bir yazıcı son nəticədə özü haqqında, özündən yazır. Bu sözdə yəni, böyük həqiqət var, bunu mən deməmişəm. Amma mən də bundan razıyam. Ona görə ki, biz öz daxili aləmimizi işıqlandırırıq. İstər-istəməz biz nə haqdasa danışanda və bunu oxucuya ötürəndə öz daxili aləmimizi açırıq. Bu oxucunu öz daxili aləmimizə dəvət edirik və istənilən bilirsiniz, bədii təxəyyül ondan ibarətdir ki, istənilən səni narahat eləyən, səni rahat qoymayan bir mövzunu sən hansısa bədii vasitələrlə ifadə eləyirsən və heç kəs deyə bilməz ki, bu sənin haqqındandır. Düzdür, hərdən bir mənə sual verirlər ki, məsələn, 6-cı povestini yazanda, bilirsiniz, 5 mərtəbəli evin 6-cı mərtəbəsinin davamını yazmışam mən və orada dəhnənin gündəlikləri üzərində qurulub əsər və orada olan bir çox fikirlər tənha qadının haradasa müəyyən problemlər və hansısa daxili istirablar keçirən bir xanımın necə deyim, belə çılpaqlığı ilə onları paylaşmasıdır. Və mənə sual verəndə ki, sən özün haqqında yazmışsan və yaxud həyatında olan hadisələr haqqında deyirəm qətiyyəm. Ona görə ki, bunların hamısı Anar müəllimin də əsərində var. Yəni, ardıcıllıqla baxsaz, bütün o hadisələr təkrar olunur təhminlərin gündəliyində. Amma mən öz prizmandan baxmışam. Yəni, öz içərimdən keçirmişəm həmin şeyləri və öz bildiyim, öz hiss elədiyim, öz gördüyüm kimi onları təsvir eləmişəm. Təbii ki, orada mən də varam. Əlbəttə, başqa cür ola da bilməz. Yoxsa qeyri-səmimi olacaq. Yəni, səmimi olmaq istəyirsənsə oxucu ilə, gərək özün içərindən keçirdəsən hər bir demək istədikləri və nəticədə oxucuya da yol tapa bilirsən və oxucu da sənə inanır. Bu da əsasdır. Bir xanım olaraq kariyeranızda olmaq istədiyiniz yerdəsizmə? Yox, qətiyyən olmaq istədiyim yerdə döyüləm. Mən elə düşünürəm ki, daha çox xeyir gətirə bilərəm cəmiyyətinizə və çox istəyərdim ki, bu xeyri gətirmək üçün əlimdə daha geniş imkanlar olsun. Yəni, indinin özündə mən artıq hiss edirəm ki, potensialım var və istəyərdim ki, daha maraqlı, daha samballı və daha xeyirli layihələrə imza atın. Ona görə də düşünürəm ki, hər şey hələ qabaqdadır. Yəni, elədiklərimin böyük faizi hələ qabaqdadır.
Çox sağ olun Günel xanım. Sizinlə həm söhbət olmaq bizim üçün çox xoş oldu. Təşəkkür edirik gəldiyiniz. Mən sizə təşəkkür edirəm. Eyni zamanda mənə də çox xoş oldu, çox maraqlı oldu. Sizə uğurlar arzulayıram. Belə əziz tamaşaçılar, bugünün bizə ayrılan vaxtın sonuna gəldik. Növbəti verilişlərdə görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.